Ağrısı. Aha, söyle bakalım. Koronavirüs birinci kabinemle muradı. Aysel. Sen bu kara... Ona göre mübariz işte başın çıkmaz diyeyim de mübarizah şimdiden. Sen şimdi bu koronavirüsle bağlı ne diyebilirsin? Koronavirüsle bağlı mübariz sen... Koronavirüs, kare, uçup gelir. Uçup gelir, sakin olun. Uçup gelir daha. Sağdı koronavirüs. Sağdı. Sen de kurtarmasan daha mübariz. Ne? Şebnemle dost olup bu şebnemle. Şebnemle. Bu müharibə ilə əlaqədar nə deyə bilərsən? Müharibə yoxdur, söz yoxdur. Niyə? Şəbnəmlə murad qoymur. Bəs Türk ordusu gəlib, onunla nə deyə bilərsən? Onlar şaka yapırlar. Şaka yapar. Onda çox sağ müsahibəbə görə, yəni minnətdaram. Sağ ol. Çox sağ ol.